Belə hadisələrdən çox tanışdılar, amma mötəbərrərləri də var, mötəbərrərləri də var. Və o mötəbərrərlərdən biri də budur ki, bunu çox alimlər qeyd eləyiblər, kitablarında nəql eləyiblər. Bir nəfər deyir, mən İsfahanlı, İsfahanlılara deyim mən getmişdim həcc ziyarətinə. Məkkə ziyarətinə. Yolda deyə karvanla qaldıq, karvansarada yatdıq, dincəldik. Bizim karvan mən yuxuya qalmışam, bunlar bilməyib çıxıb gediblər. Çıxıb gediblər, mən qaldım, gördüm ki, səhranın çölünün düzündə qalmışam. Çıxıb gedib karvan yolda tanımıram. Bir gün gəzdim səhranı, yol tapa bilmirəm. Yanımda yemək də qıtarı, su da qıtarı, hər şey tükənib. Ölüm hallı gəlir. Görürəm ki, həm həyəcandan, həm yanımda olan o azığa ehtiyat qutarıb ölüm hallı mənə gəlir. Birdən dey yadıma düşdü ki, İsfahanda minbərə gedirdüyü məcidə, orada Ayətullah Rəzati var idi. Rəzati dey həmişə bizə öyrədərdi ki, ay insanlar, çətinliyə düşəndə, lap ən çətin məqama düşəndə deyin el müstəğəsu bika ya sahibəz zaman. Sənə pənah aparıram. Yaymam zaman belə deyim. Deyim mənim bu söz yadıma düşdü elə sınıq ürəyiylə, ağlar gözləm dedim el-mustağa sübhi şeyha sahibə zaman. Çağırdım, çağırdım. Taqətdən düşmüşəm, gördüm iki nə atdı. At atam ilə adam gəldi. Biri üzü örtülüdü, birinin üzü açıqdı. Bu hadisə mötəbər hadisələrdəndir ki, bunu böyük alimlər kitablarında yazır. Demən baxdım O üzü bağlı bir atı minib, biri də başqa atdı. Mənə dedi ki, "Niyə burdasən? Nə olub sənə?" Deyim, "Mən, mən bu çəhrada qalmışam, azmışam." Ölüm həddində. Deyib baxdı qabaqdakına, dedi: "Halu, Halu o bırsının adı idi. Bunu götür, apar Məscidül Həramə, Kəbəyə, Məkkəyə." Özü çıxdı, getdi. Demə mindim halu ilə ata gedirəm. Birdən baxdım haluya, yadıma düşdü ki, bu İsfahanda bizim məhəllələrin yaxınlığında bazar var. Orda işləyən hanballı oxşayır elə bir. Həmin o adam oxşayır. "Qeyr dedim, sən İsfahanlısan?" Dedi, "Bəli." Dedi ki, "Dedin elə bil ki, mən səni tanıyıram. Sən Allah düzünüdür. Sən o bazarda hanballıq ediyən halusun bizim bir şəhərdən olan." Dedi, "Bəli." Dedi ki, "Bəs o ağa kimi idi. Dedi, "Bəs sən kimi çağırmışdın?" Di, mən İmam Zaman ağamı çağırdım." Dir, "Onu çağırmışdın, o gəldi sənə kömək elədi." "Deyim, məni apardı məscidül Həramda düşürtdü." Dedi ki, "Səndən bir xahişim var ki, bu hadisəni özün danışa bilərsən. İmam Zaman sənə kömək elədi, amma mənim adımı çəkməyəsən."